Lakin insan misal üçün günahlar fərqlənir. Yəni günah edənlər fərqlənirlər adətən. Necə fərqlənirlər? Bu misal üçün günah edənlər fərqlidir. Yəni bunlar müxtəlif olur halların. Necə ki dua edənlər fərqlidir. Baxın misal üçün dua edən var dua edir amma qəlbi qafildir. İçəridə Allahdan uzaqdır. Qəlbi Allahdan uzaq. Lakin dua edir, duası qəbul olunur. Adam var, əziyyətə düşür, dua edə bilmir. Adam var, misal üçün, ən çətin vəziyyətdə dua edir. Yəni, hallar müxtəlifdir. Eyni hallar da günah edəndir. Günah edənlər müxtəlifdir. Misal üçün, var günah edən, yəni mömin qardaşlar, bunu əzbəriyyəm. Mömin böyük günah edə bilər, hətta böyük günah. Möminin böyük günah etməsi, yəni ağılda belə təəccüblü deyil, subhanallah. Yəni, bu ola bilər ki, yəni baş verə bilər mömin böyük günah etsin. Sahabənin denirdi, içirdi. İçki içmək minəkəbə idi, böyük günahdır, şək yoxdur. Amma sahabə içirdi, özü də sahabə içəndə elə belə içmirdi, halal sahib içirdi, deyirdi, halaldır, içir. Bir dəfə görsəm, o qədər içirdi ki, axırda adını qoydu uzun bulaq. O qədər içirdi. Yəni, möminin böyük günah etməsi labiddir. Edə bilər, yəni bu vaqidir, həm də müşahidə olunur. Sınay edə bilər, içki içə bilər və s. Allah Teala qorusun hər birimizi. Lakin böyük günah edənlər, yəni, bu qardaşlar bu məsələdə incəlikdir, ola bilsin, yəni, Allah Tebaraka və Teala kiməsə faydalı desin. Günah edənlər fərqlənir. Misal üçün, biri var günah edir və günahdan sonra Allah Tebaraka və Teala onun günahını örtür. Sidir deyilir buna, örtür. Yəni, heç ki, babsan qardaşlar, yəni mənim elə günahım var ki, və elə günahım ola bilər ki, kiməsə içərimizdən aşkar olsa, hansınızdasa, bəlkə də yanında oturmasınız. Rüsvay olaraq. Və eyni ilə də hər birimizin ola bilər bu. İçimizdə elə insanlar var ki, elə günahları var ki, aşkar olsaq, oturmarsan, ayıbdır. Lakin, hanı o günahlar? Allah Teala örtü bu arkadaşlar ki. Allah Teala onu insanların gözündən gizlədib, örtüb. Alimlər deyirlər ki, Allahın örtüsü, yəni Allah Teala kiməsə örtürsə, bu o deməkdir ki, Allah Teala ona o günah edən insana tövbə müvəffəq edəcək. Ona görə örtüb. Rüsva eləmir səni. Və insan günah edəndən sonra bilsə ki, subhanallah bu günahı eləmişdim, Allah örtdü. Bilsə ki, Allah örtdü. Bu örtü, bu gizlənmək Allahdan, gizlədilmək Allahdandır. Allah örtdü. Bu artıq o insan baxmayaraq böyük günah edib, bir növ xeyir içindədir. Niyə? Bilməklə ki, bunu Allah elədi. Allah qorusun, bəzi günahkarlar isə günah edib, misal üçün, böyük günah edib, günahdan sonra örtülməyi özünə isnad edir. Deyir, mən halal olacaq, örtdümdür. Gizlətdiyimiz o. O belə. Yəni, günah edib, heç maşşarı olmayıb. Deyir ki, öz fərasətinə, öz istedadına, amma mən neynədim misal? O gizlənməyi özünə nisbət edir. Allah qorusun, bu ayrı oldu misal, bu müsibətdir. Və özünə arxayın olur, günahdan sonra gedib bir dənə deyir. Özünə arxayın, bax, gizlədəcək. Gedib bir dənəsini eləyir. Sonda neyir Allah da onu? Bir neçədən sonra insan məhv olur. Rüsva edir onu Allah da Allah. Niyə? Amma o birisi var idi ha. Hətta vallahi qardaş da o ola bilər. Orada say fərq eləmir. Nə qədər də günah etsə var ha. Yəni o Allah kim bilsə ki, Allah təbaraka və təala bundan öldü. Gizlədib bunu. Yəni onu Allaha nisbət eləsə bu böyük nemət içindədir o insan. Çox böyük ehtimal ki, Allah da ona tövbəni müvəffəq edəcək. Ona görə insanların gözündən örtüb onu. Ona görə insan günah edəndən sonra ilk addımı o günahı heç kimə danışmamaqdır. Buna görə. Lakin Allah Teala örtmək istəyirsən, açırsan haradasa. Buna görə ki, bu təhlükədir. Ona görə olmaz. Günahdan sonra ilk addı günahı gizlətmək, heç kimə danışmamaq. Belə olsa, Allahu aləm, yəni o əksər insanlar, günahla ibtilə olan insanlar bu halında. Onlar müvəffəq olunur tövbəyə. Və bu da vaqidir. Allah Teala onları müvəffəq edir, baxmayaraq ki, böyük günah edir. Baxmayaraq. Aydın oldu.
Lakin kimsə misal üçün özünə arxayın olursa və s. Ona görə özünə arxayın olub günah etməyin müsibətdir. Edirəm, basa vallar bir günah edəcəm, bir gizlədəcəm, heç bir xəbəri olmayacaq. Yəni özünə, öz qüdrətinə. Ona görə sələflərdən biri Allah təbarəkə və təala bu ayəsi haqqında buyurur ki: "Yə eyyuhəl insanu yə eyyuhən nas mə qarrəkə bi rabbikəl kerim." Ey insan, səni kərim olan Rəbbinə qarşı aldadan nədir? Bu ayəni fikirləşir üzərində. Deyir ki, Allah məndən soruşsa ki, ey filan kəs, yəni xitab etsə Allah mənə və məndən soruşsa ki, ey insan da orada, bu da insandır. Məndən soruşsa ki, nədir səni Allahdan Rəbbinə Rəbbinə qarşı? Deyərdim ki, ya Rəbbi, sən mənim günahlarımı örtürdün, mən də arxayınləşirdim, günah edirdim. Görürdün ki, daha aşkar olmur da, arxayınləşirəm, edirəm. Sən mənim günahımı örtürdün. Bilir ki, örtən Allahdır. Günahı örtən Allahdır. Həm Allah qorusun, kimsə desə ki, mən öz günahımı gizlətdim, bir, iki, üçdən sonra artıq insan rüsvay olur. İhlasla.com saytı tərəfindən təqdim olundu.